işğalcı bir güzdür. Ola bizim bir ildən sonra təkirdir. Bunların bəli, ermənilərin maraqlarına uyğundur ki, Rusiya Sürməramlı Qüvvələri, işğalcı qüvvələr, Sürməramlı Qüvvələr adı bu bölgədə qalsın. Amma Azərbaycan maraqlarına bizdir və qısa müddət ərzində Rus qoşunları Azərbaycan ərzində 5 il bizi gözləməyə, nə deməkdir, deyilməkdir, öhdəliyimiz var Rusun qabağında. Nə görə Rus burada 5 il gözləməlidir. Ona görə mənə də gəlir ki, qısa müddət ərzində Rusiyanın silahlı qüvvələrin Azərbaycan ərzində çıxarması ilə bağlı Azərbaycan ciddi adımlar atmalıdır. O cümlədən beynəlxalq təşkilatların, beynəlxalq ictimaiyyətin dəstəyini müraciət eləməlidir. Ruslar 50 il burada qalmaq istəyəcəklər. Çünki işğalcı qüvvələrdir, onlar girdiyi yerdən çox asanlıqla çıxmırlar. Amma Azərbaycan strateji müttəfiqliyini müəyyən edib, istiqamətini müəyyən edib, öz ərazisində hər hansı bir xarici qoşunun qalmasına, xüsusən düşmən qüvvələrinin qalmasına heç bir imkan verməməlidir. Ruslar burada qaldıqda nə Dağlıq Qarabağ Azərbaycan yurisdiksiyasından qayıdacaq, nə Ermənistan Azərbaycan arasında sülh imzalanacaq, nə də ermənilər, nə Türkiyə Azərbaycan arasında belə deyək, qonşuluq münasibətləri yaradacaq. Çünki Rusiyanın buradakı siyasəti ermənilərdən istifadə etməkdən bu bölgədə gərginliyi çatlamaq və o gərginliyin fonunda burada özünün maraqlarını müdafiə etmək.